biri olsaydı gidip pul kabımı götürüp gelirdim. Biri burada de. Ne pul kabı ne kart, hiçbiri burada değil. Telefon burada de. Bir onu yattan çıkarmamışım. Bunu da yattan çıkarma. Bir bankta NFC funksiyonuyla ödeniş edebilirsin. Bayaktan gel çık da biri. Biri hemşe seninledi. Gel bir selfie ile. Vaxtında etmək lazımdır, dostlar. Sonra deməyin ki, dünən gec idi, sabah tez olacaq. Hər bir şeyi dəyər vermək lazımdır vaxtında, sonra gec olacaq. Axşam şovu 5-də 5-ə xoş gəlmisiniz və 2 saatlıq əyləncəyə hər bir kəsi dəvət edirik. Axşam şovudur və hamı bizə baxır. Bunu artıq SMS yazanlar WhatsApp-a və yaxud da Instagram-a və yaxud da görüşəndə dostlar söylədilər ki, dünənki efirin gözəl idi, maraqlı idi. Cahan instrumental ansambluna təşəkkürümüzü bildiririk. Gözəl bir Havanın adı nə idi İfanın? Çağır məni, çağırır Cahan qrupu. Ekran qarşısında hər bir kəsi dəvət edir. Baxın, görün kimlər var. Baxaq da. Sənəti ilə şəxsiyyəti üst-üstə düşən adamlar sənətkar olur. Uzun illərdir ki, bəstələrini sevə-sevə dinlədiyiniz Cabbar Musayev kimi. Hələ bu bəstələr sevdiyiniz müğənnilərin ifasında tam başqa olur. İfalarını sevə-sevə dinlədiyiniz əməkdar artistimiz Könül Kərimova kimi. Hər iki sevimli sənətçi qonağımızdır. Könül xanımın oğlu Rəşad da hansısa bir sürprizlə gələcək. 5-də 5 Xəzərdə. Dostlar, O xanım duyğulu xanımdır. Çox həssas bir xanımdır. Çox səmimidir. Gözünün suyu da o ucundadır. Bir balaca, belə deyək, kövrəltsək, ağlayacaq və belə deyək, depresiyaya düşmək halları da var. Amma biz həmişə çağırırıq onu efirə. 2 saatlıq əyləncədə deyir, Zahar, evdə kişidən böyle çəkinmirəm, səndən elə çəkinirəm. Amma bugün onu bir bazı ürkütəcəyəm, biraz qorxudacaqam. İndi gəlib də bizim efirə və əvvəli yaxşı olsa, axırı da yaxşı olacaq. Beləliklə, Azərbaycan Respublikasının əməkdar artisti, gözəl Nazlı xanım Könül Kərimova gəlir, dostlar. Gözəl bir ifası ilə giriş edir. Sevgi
sağ ol. Ağçeyimlə çiçəklər. Təşəkkür edirəm. Gözəl çiçəklər sizə. Var olun. Necəsiz? Nə var, nə yox, Könül xanım? Hamınızı ürəkdən salam verirəm. Belə Allah'a şükür, yaxşı olmağa çalışırıq. Yaxşı olmağa doğru gedirik inşallah. Nədir həyatında baş verənlər? Nədir səni kövrəldənlər? Nədir sənə bu yaxşı olmağa, daha çox yaxşı olmağa? Götürün, gülün götürün, gəlin. Para gəlin. Qoymayanlar, nədir sizi? Gəlim orada yanınızda. Yox, belə ortada eləşim. Çəkinmə, qorxma. Yox, Allah'a şükür, yəni, bayağı eşitdim. Bir dənə virus məsələsidir, o da yox olacaq və salam. Hər şey öz axarında olacaq. Sadəcə mən, zar virus olsa da olmasa da, mən bu xəsiyyətdəyim. Yəni, belə həssas insanam, belə duyğulu adamam, nə bilim, hərəm bir xəsiyyəti var. Belə. Nəsə, belə bitər, sözlü adam oxşuyuzlar, ey? Heç nə. Güllər gözəldir, çiçəklər. Çiçəkləri xoq sevənsiniz, yoxsa yox? Hə, çiçəyi necə sevməmək olar? Çiçəkləri çox sevirəm. Neçə ildə tanıyırıq bir-birimizi, Könül xanım? Artıq bir 20 il var da, səhv etməyəmsə, 20 il var. 23 il artıq radiodan başladım. Ay, sağ ol, 20 il. Dünə qədər. Yenə də məndən çəkinirsən, nəsə, məndən səmimi olmursan verilişdə. Sənlə səmimi olmaq qanxata deyil, mümkün deyil. İndi gör, kimi çağıracağım qonaq? Kim? Gələcək, sonra kimlər gələcək, sonra nələr olacaq? Bu verilişə gəlir, veriliş qutardır, ayalıq, yaxşı qutardıq. Donuq gəlmə də verilişə. Valla gələndən, bir valid olacaq gətirəmək özümdən ki, salama çıxın mənim. Salama çıxarsınız. Və bugün canlı ifalar olacaq. Könül xanımı sevənlər təbii ki, başqa kanala çevirmək lazım deyil. Könül xanıma baxmaq lazımdır. Gözəl musiqilərdən zövq alacaqsınız, bərbaşdan söyləyim. Və digər dostumuzu dəvət edək, gözəl bəstəkar, gözəl müğənni. Cabbar Musayev də dostlar buradadır. Onun bir... Cabbar müəllim. Xoş gününüzdə gələk. Nəhayət o gün olsun ki, xoş gününüzdə gələk. Mən ilk öncə bizi dinləyən bütün dinləyiciləri salamlayıram. Zaur, səni salamlayıram. Əleyküm salam. Dəvətinizə görə çox sağ olun. Və bu gözəl, möhtəşəm ansambulu salamlayıram. Cahan. Sağ olun. Ansambulu. Bugün də möhtəşəm ifalar təqdim olunacaq. Bu xanım bərabər imkan vermirdi sizi çıxmağa. Məsələ nə idi? Bütün hamı bugün birisi nələrinə yazıb. Hamı yazıb ki, Könül xanım artıq Cabbar müəllimdən çıxmaq istəmir efirlərə. Dedim, elə bir şey olmaz. Könül xanımı... Dili qurusun. Yox, yox. Dili qurusun, dili qurusun. Elə deyil. Niyə çıxmırsınız bu vaxt? Neçə ilə çıxmırsınız? Yəni, çıxıb yenə də eyni mahnıları oxumaq xoşlamırıq. Təzə nəsə eləyib çıxmaq lazımdır. Yoxsa... Yenə də köhnə hamam köhnə tas eləmək istəmirik. Yəni, yeni bir, hamı yeni bir... Bir nəfər nə yazmışdı, onu da oxuyum. Könül xanımı niyə üzünə deyim də? Deyir ki, ad san alandan sonra Cabbar müəllim bəyənmir. Elə şey heç kim deyib, bu sənin fantaziyalarındır, mən bilirəm. Heç gör, mən elə adam oxşayıram, mən yazım. Yox, elə deyil. Mən hər dəfə sizin bura gəlməyinizi istəmişəm. Bilirəm, Zaur, xəbərim var. Hər dəfə də Könül xanım deyir ki, bax, bu dəfə də Zaur dedi ki, Cabbar niyə gəlməmsən, niyə hanı Cabbar? Yəqin Könül xanım sizə deyib ki, bəs hələ yeni bir heç nə yazmamışdır. Dedi, üzrə söylədi, mən inanmadım. Dedim, bəlkə Cabbar müəllim. Amma bir şey deyim ki, illərlə siz sevilən duet ortağısınız. Bu bir ilin işi deyil, iki ilin işi deyil. Olur duetlər, olsun 30 il, amma nə mənası var, nə bir maraqı var. 20-ci ildə, martın 9-unda düz 20 il oldu. 20 il oldu? Bəli, 20 il oldu. Keçdi artıq 21-ci ilə. Ki, biz Könül xanımdan duet ortağıyıq, bir yerdə çalışırıq. Yəni, bu zaman vaxtlarında, bu müddət ərzində nə Könül xanım duetlər oxuyubsa, kimlə duetlər oxuyubsa, onu da bir yerdə həll eləmişik ki, bax, Könül xanım, belə bir ifası var, belə bir mahnı var, bunu eləmək lazımdır. Yəni, bir yerdə qərar vermişik o duetlərə. Amma maşallah sevilən duetsiz. İllər keçirəcək, qocalana qədər, əlinizdə əsa olmasın, amma elə qocalar var, əsasız olur. Yəni, yaşlanana qədər, qocalana qədər bir yerdə olasınız. Sizi bu cürə görmək istəyir. Həmişə deyirəm, duet birləşdirmir də. Bizim ümumiyyətlə, ümumi işimiz bir yerdədir, iş birliyimiz bir yerdədir. Ona görə də inşallah ki, yəni bu sadəcə duet bizi birləşdirməyib. Ona görə uzun ömürlü olacaq inşallah. Bu xanıma görə neçə nəfərindən düşmən olduz, amma düzünü deyin.
Mənə görə yox. Düşmən oldu. İraq olsun. Sizə şəkillərini göstərəm, heç adını çəkməyim. Deyim, bax, bunlar düşmən olub sizlə. Yox, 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 yox. Mənim doğrudan nə Könül xanımın, nə mənim heç kimlə düşmən olmamışıq. Hə, bildim nə demək istəyir. Yəni, kimləsə... Nə olub, Könül xanımın necə oldu? Adını deməyəcəm. Qəlibə bir şey var, xasiyyətimizdə fərqlilik var ki, deməli, mən kimlənsə nəsə də olur da, bir sərinlik olur. Mən o adamla barışıram, laf belə dostlaşıram təzəndə, çapar yaxın düşmür. Deyirəm, ay, baş odam, mən barışmışam da, da belə. Deyirəm, onda başa çıxıyorum ki, bizim fərqli xasiyyətlərimiz. Demirəm, yəni, kinli adam da deyil. Sadəcə deyir, o əsəbləşən vaxtlar yadımdadır. Ona görə, deyirəm, əşidə, bu da bəlkə o dostluğun... Könül xanım fərqinə varmır ki, o incidiyi adam xasiyyətcə necə adamdır. Mən o insanlardan küsürəm ki, onlar yenə də həmin hərəkəti eləyə bilər. O can dediyimiz adam, o dost dediyimiz adam, o çörək kəsdiyimiz adam bir dəfə səni arxadan vurursa, elə insanla barışmaq lazım deyil. Lazım deyil. Sadəcə olaraq... Kinli də acaqlar məllim. Yox, kinli məsələsi budur ki, yox, kinli başqa şeydir. Bu mənim kimi dürəyi. Mən bugün küsdüm, sabah heç bilmirəm, ondan küsmüşəm, küsməyəm. Hə, yaddan çıxır. Valla yadımdan çıxır. Elə adam çox da deyir, ha, zaur. Necə? Bir nəfər, iki nəfər, üç nəfər, bax, belə olar. Bununla bu mahnıya görə, yəni nəyə görə oldu? Mən axtarım, safırıyım. Bu niyə küsdü, adını demirik. Bax, onu mənə deyin, üstü örtülü. Özü bilir. Al, deyim. Mən sizə bir dənə söz deyim də ki, heç vaxtı Könül xanımda o nətər deyim, kimləsə küsmək filan bəsməkən yoxdur. Küssə də sənin kimi tez yadından çıxır, unudur. Ancaq bir adam, Könül xanım. Ancaq bir adam ki, hökmən nətər deyərlər, bir az sadə formasını deyim, dirəndi ki, yox, mən sənə düşmənçilik eləyirəm. Könül xanım birdən ayılır ki, həvcə, bununla barışmaq olmaz. Mahnı üzərində niyə Könül xanıma mahnı yazdınız, bu qədər mahnılar məndən işləmədiniz, iş birliyiniz olmadı. Həmin adamdan ona görə küskünlük oldu. Yox, bilirsən necədir, suallar yığıb. Nə üstündə küsünlük oldu? Bu günləri əsas suallara cavab verəcəyim. Mən elə bilirəm, çəklişə gəlmişik. Çəklişdir. Yox, sən deyim, mən imtihana gəlmişik biz. Əstəxrullah. Qoy, mən deyim yerini, yəni o adın göstərdiyin kəsdən, yəni mənim tək sorunum deyil də, o türklər demiş. Yox, bizim, onun, o insanın öz problemidir, yanlış formada düşünməyi. Nə yanlış? Bəlkə deyir ki, özü xəbəri yoxdur. Yox, bizdən, yəni belə də, yox, yox, bu tamamilə başqa bir şey. Yəni ki, mənim, bilirsiniz necədir o insanın xəsiyyəti? Mənim dostum, bu dostumdur, sizdə belə insanlar var axı. Mən bu flankəslə düşmənəm, yəni siz də, niyə, siz mənim dostumsa, siz də ona düşmən. Siz də ona düşmən olur. Mənə elə mahnı da varsınız. Yox, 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 ay, şüxlə mahnı. Yəni, Könül xanıma silsilə mahnılar, mahnıdan çox mahnı var. Yox, silsilə mahnıları Könül xanıma verimdiniz, mənlən işləmədiniz, işləyiniz, mən elə bildim orada. Biz düzgün deyil axı, Zar. Yəni, sən hamıya eyniniz, biz sənə çörək kəsirik. Nani Qaraşqul nəyə oxumadın, duyet, bir dənə oxudun və salam. Kim qoymadı? Zabbar məlim qoymadı, yoxsa nədənsə qorxdun, çəkindin? Əslində, o duyet ilə mən özüm səbəbkar olmuşam. Sizin ürəyinizə? Valla, düz deyirəm. Yəni, bunu Muğamat qardaşımızla mən səbəbkar olmuşam ki, Könül xanım, Nami Qaraçıxırlı ilə bax bu duyeti. Və yoxmadı, qoy özü deyilsin. Nəyi, bu son. Axıra qədər. İnanırsan, doğrudan da ciddi biz başlamaq istəyirdik. Elə bu hadisələr düşdü, birə səbəbdən düşdü. Yox, o vaxtlar, o ərəfədə niyə yoxmadınız? O vaxtı, o vaxt biz... Kimdən qorxdu, sansı xanımdan? Yox, yox, yox. Biz zar, onu biz hətta inam səmiyyətimə, indi Namik bizi baxırsa izləyir, görür ki, düz deyirəm. O ilk dəfə gəlib deyəndə ki, məsələn, başqa duetlər təklif olunub. İnanırsam, biz sevindik ki, biraz niyə, biraz belə qəribə baxırlar, o gözü götürməyənlər deyirdi, əşi, sən hara, meyxana hara, nə bilim, belə filan. Amma yəni, yenə o vaxtı da elə, yenə Cabbar mənim demiş özünün dəstəyi, təşəbbüsü olunub. Mən vərəqlə başa salamaya, yazı ilə. Yox, yox, valla, yox. Dədə canım bundan qorxdun, özün dedin. Elə olmuyor, yox, qəti yəni, yox. Bundan qorxdun bu adamdan. Deyim də, bir dənə deyən, adın çəkim, Aygün xanım, deyən mən açıq deyim. Aygün xanıma çəkindi, özün deyib bir dəfə. Ehtiyac etmişdiniz bir dəfə. Yox, yox. Demişdiniz ki, Aygün xanıma çəkindi, bir sonra qısqanar. Yox, yox, axı biz bir şey, iş idi, bir layihə idi. İkinci, üçüncü oxuyanda biz yox. Yox, heç fikrimiz yox idi, inan Allaha.
fikrimiz yoxdur və Aygün xanımı da inanırsan həmişə münasibətimiz o qədər şirin olub Mehriban. Həqiqətən indi də Aygün xanıma salamlar çatdırıram. Doğrudan mən o xanımı çox sevirəm. O da deyəsən məni çox sevir. Aygün xanım biraz çəkindi amma yox, yox, o bilmədi yox. Ki siz ona heç nə deməzsiniz. Yox, mən o xanımı çox istəyirəm. İnanırsan bunu hamı şahiddir. Nə oxuyacaqsınız? Bir duet istəyək. Çoxdan darıxmışıq sizin birgə duetinizi. Allah şükür keçdik mahnıya. Nə oxuyardınız? Unuduldum istərdim. O vaxtı Röya xanımın ifasında eşitmişsiniz. Çox sevilmişdi. Bəstəkarı Cabbar Musayev özüdür. Sözləri yadımızdan çıxıb. Nəsə yaddan çıxıb. Vahid Əziz. Vahid müəllim. Vahid müəllim, salamlar çatdırın. Buyurun, keçin səhnədə. Gözəl ifanı təqdim edin. Sonra nələr olacaq? Unuduldum.
Çox sayılı tamaşaçılarımızdan da bir alqış gəlir. Könül Kərimova və Cabar Musayevinin bu gözəl ifası təbii ki, bəyənildi, söylüyorlar. Bu neçənci illərin ifasıdır? Mahnı 2007-ci ildə yazmışam. Bugün təzə ifa olacaq mı? Duet ifamız var, bəli. Var, təzə. Təzə, hə. Elə bu da ilk də 2007-ci ildə yazmışam bu mahnı, ancaq 2008-ci ildə Röyə xanım oxudu. Sonra gördü ki, mahnı doğrudan da unudulur. Könül xanımla duet oxudu. Bərabər oxudu, təzədən. Bir nəfər də dəvət edəcəyik. Çoxu deyir ki, ailədə nə qızım, nə oğlum, bu sənətə qoymaram yaxın. Sizin ailədə var mı bu sənətlə? Bizim ailədə böyük oğlum Fərhad bu işlə məşğuldur. Studiyada işləyir, o konservatoriyanı qutarır. Səs rejissoru. Səs rejissoru, ondan sonra hərdən özü aranjimanları var. Yəni, televiziyada... Bir oğlunuz var, iki oğlum. Üç oğlum. Üç oğlunuz, maşallah. Fərhad, İnqilab, Cavid. O bizlər nə işlə məşğuldur? Hərəsinin öz işi var da, ancaq əsas musiqi məsələsi ilə Fərhad məşğuldur. Neçə övladınız var, Cəbar mənim? Üç. Üç oğluz. Bəli. Qız yoxdur. Yox, bizdə nəsildə qız biraz qıtlıqdır, ancaq harada necə nəsildə qız gələn kimi, məsələn, nəvə, böyük nəvə qızdır, Sevin Nərgiz, bilmirik Sevin Nərgiz. Əminiz deyilmi? Bəli. Neçə qızı var, Niyamədim əlim? Birdir, yoxsa iki? İki qızı var. İki qızı var. Siz yoxdur. İki qızı var. Bugün əlamətlər günlərdən biridir. Cabbar müəllim, mən xatırladım, bilmirəm. Yəqin çatdırıblar sizə. Bugün neçə illiyinizdir ailə qurmağınızın? Bu günləri 35 illiyidir Sevda xanımla mənim ailə qurmağım. Sevda xanımla Cabbar müəllimin 35 illiyi bugün qeyd olunur. Nə etdiniz, yoxsa edəcəksiniz? Yaddan çıxmışdı, mən yadınıza saldım. Yox, yadımdadır. Ancaq Sevda xanım rayondadır hal-hazırda, mən Bakıda. İmişlidə? İmişlidə, bəli. İstirahət edir orada, onların da hamısına salam söylərim buradan. Zəng edib təbrik etdiniz mi? Bizi izləyirlər. Təbrik etdiniz, zəng edib. Təbrik etdim deyəndə ki, valla mənə elə gəlir, hamı bizi təbrik eləməlidir. Biz təbrik eləyib, burada olsaydı bir dəstə gül alardım. Telefonla canlı yayımda təbrik edəcəksin yoldaşınızı. Telefon haradadır Cabbar müəllimin? Prodüserlərdən xaiş edirik. Birbaşa. Yadınızdadır mı toy gününüz? Bəli. Aynı şəsidir. 3-ü iyul bu günləri. Bugün 3-ü iyul. Yox, ili, ili. 85-ci ildə. 85-ci il. 85-ci ildə. O vaxtı Röyə ansambli ilə... Niyamətdin müəllimi. Əlbəttə ki, Niyamətdin Musayev başda olmaqla Röyə ansambli ilə Bakıda toydaydıq. İkisi. Və gecə ilə biz bütün o saslarla bir yerdə Röyə ansambli ilə getdik İmişliyə, bəli. İmişlidə getdik, gördük biz ora çatana qədər hər şey hazırdır. Sadəcə olaraq biz biraz istirahət elədik, ondan sonra toy başladı. Yəni, çox maraqlı oldu. Onu da deyim ki, 3-ü iyulda İmişlidə həmin günü o qədər sərin hava var idi. İmişlinin havası çox istidir, doğrudan da. Bəli, isti olan yerdə. İsti olan yerdə. Yəni, hamıya xoş gələn bir gün oldu. Kimlər oldu Cabbar müəllim toyunuzda müğənnilərdən? Kimlər gəlmişdi? Toyda kimlər müğənnilər? Rəhmətli Qulu Əsgərov. Bəli. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bax, sevdiyimiz, sevə-sevə dinləyimiz Cavanşir Məmmədov həmi oxuyurdu, həmi qarmon ifa eləyirdi, özü ilə də bir qız oxuyan gətirmişdi. Kim idi o qız oxuyan? O vaxt valla yadıma gəlmir. Cavanşir müəllimin özünün ansamblində olan kızı. Sonra kimlər oldu? Sonra heç kimə əziyyət vermək istəmədik. Sonra nə bilim valla, o vaxt da yadıma gəlmir. Kimlər var isə? Yığırsız yoldaşınıza, buyurun, təbrik eləyəcəyik efirdə. 35 il, maşallah. Maşallah, arzu edərdik ki, sona qədər bir yerdə qocalasınız, söyləyərdik. Təbrik eləyirik, Sevda xanım, ürəkdən təbrik eləyirəm, deyir, toyunuz mübarək olsun, bugünüz mübarək olsun. Bugünkü gününüz mübarək olsun, gözəl əlamətlər günlərdən biridir. Allah sizi qorusun. Və cavan yoldaşınız nə işinə məşğuldur? Tibb bacısıdır. Tibb bacısıdır. Bəli. Qohumla evlənmişsiniz yoxsa? Yox. Yad. Yox, yaddır. Onda tanınırdınız siz? Tanıyırdıq əlbəttə ki. Salam. Zarun verilişindəyik biz. Canlı yayımdasan. Sevda xanım, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Kefiniz, əhvalınız necədir? Nə var, nə yox?
Çok sağ olun, teşekkür ederim, sağ olun. Bağışlayın da, kesin günahından. Biz kişiler başımız karışık olur işe, güce, çok şeylerden haber yadımızdan çıkır. Bugün Cabar müəllim yadına saldım ki, 35 illiyinizdir. Aha, elədir. Təbrik edirik. Çok sağ olun, teşekkür ederim, Allah razı olsun. Cabbar Məlmiyyəs yadına düşmürdü. Düşürdü. Yok, düşürdü. Deyizlerle təbrik edilir məni. Aa, edilir siz edilir. Sağ olunlar, təbrik edilir. Bu 35 il ərzində necə sizə belə əziyyət verdi, yoxsa nazınızı çəkdi Sevda xanım? Düzünü deyin. Yani həyatı da, həmi belə olur, həm də belə olur. Hamı da olduğu kimi, hamı da nətər bizdə belə. Qırğın düşürdüm evdə. Yox, çalışmışıq düşməsin. Çal, qırğın düşsə onda o da o yaşamaq olmaz. Ay sağ. Sevda xanım, siz mənim canım. Qısqanmısınız mı heç olmasa bunu? Düzünü deyin ama. Təbii, əsas olarsa, hə, əlbəttə ki, hamı kimi. Kimə qısqanmısınız? Əsas olarsa, yox, əsas olarsa. Əsas olmadan heç kimi. Əsas verməmsiniz də. Yox, kökündə əsas varsa, ciddi səbəb varsa, əlbəttə ki, hamı kimi. Bir şey deyim, bir şey deyim. Uşaqlarınızın canlandı. Sinan bunu efirə deyəcəm, sonra qırğın düşəcək. Gör hara dayandı. Bu qıza heç qısqanmısınız mı? Kərimovaya. Kərimovaya. Heç. Gönül xanım özü bilir ki, Cabbar necə adamdır. Ailəsinə. Hə, valla. Bacın qurbanı, ay Sevda. Gönül xanım bizim yaxın dostumuzdur. Yaxın dostumuz. Heç bir dəfə də qısqanmamısınız. Bir dəfə. Yox, yəni əsas olanda kiməsə fərqi yoxdur kimdir. Yəni əsas olarsa qısqanmadan əsas da yoxdur. Aa. Burada kökündə sənət birliyi. Var olasınız. Bak bu ailədir. Eşk olsun sizə. Allah korusun. Mən başa düşməsəm onda biz 35 il bir yerdə yaşaya bilərik. Doğrudur, bravo sizə. Ay, sağ olun. O rəhmətli qız nənəm deyirdi, atanın verdiyi çörək, su, nə bilim o belə deyək, hər şey halal olsun sizə. Halal olsun sizə ki, bu cürə təbii ki, həyat yolda. Ümumiyyətlə, xanım evdə bu cürə dayaq olmasa həyat yoldaşına, dəstək olmasa, irəliləyiş də olmaz. Bu qısqanmasa, boş şeydir. Bunlar səhniyə çıxırlar, o yalandan bir-birindən, o sevgidir, bu məhəbbətdir və sonra bitdi qutardı. Sonra hərə öz evinə. Mən özüm o dərk edirəm. Çox sağ olun, xoş sözə görə. Təşəkkür edirəm. Ay, deyəsən, mən ağlı öyrədənməz. Mən bilirəm. Çox sağ olun, Sevda xanım. Bugünkü gün münasibətilə sizə xoşbəxtlik arzu edirəm və arzu edərdim ki, qocalana qədər bir yerdə bir yastıqda qocalasız, axıra qədər bir olasız, xoşbəxt olasız, sayılıb seçilən ailələrdən olasız, elə o cür ailələrdənsiz. Minnətdaram. Çox sağ olun. Sağ olun, təşəkkür edirəm. Zahar, yeri gəlmişkən bir... Bax bu cürə, təbii ki... Zahar, yerində bir dənə yadıma düşdü bir söz deyim. Çox sağ olun, Zahar, təşəkkür edirəm. Bizim duetimizin ilk, ümumiyyətlə, birləşməyimizin səbəbi Sevda xanım. Doğrudan. Hə. İlk dueti o. İlk dəfə Köyün xanımdan, mən bir mahnı yazmışdım Paşa Qəlbinurun sözlərinə. Köyün xanım, mən fikrimdə tutmuşdum ki, bunu kimlə oxuyacam? Sevda dedi ki, Sevda xanım dedi ki, bu duetə Könül xanımın səsi o qədər gözəl yaraşır. İlk dəfə bu mahnı ilə. Bəli. Və Sevda xanım doğrudan da özü dəvət elədi. Danışırdılar da telefonla. Dəvət elədi ki, bax belə bir mahnı var. Gəlin, mən istəyirəm onu siz duet oxuyasınız. Bax görürsünüz. O duet bu duet. Necə ağlı xanım qadındır. Bax sağda solda qonşuya doldura bilər. Bütün bu günü bunlar bir yerdədirlər. Duet oxuyurlar. Amma görürsünüz, deyir ki, səbəb yoxdur. Bəli, təbii ki. Yəni, elə belə şeydən mən evdə qırğın salmaram, o ailə ailə olmaz. Bravo, Cabbar müəllim. Biz bazı kimi, həqiqətən, Allah qorusun. İndi gör, kimi dəvət edirəm. Ay, gözümüzün kökü saraldı. Oğlunuz gəlir, gözəl bir nəğmə. Ana-bala qoyuxsunlar da, dostlar. 5-də 5-ə baxırsınız, bizim televiziya, ailəmizin televiziyası. Sensiz olmasın, sevenler bir an ayrılmasın.
sevgimiz tükenmesin. Sen olan bu dünyam solmasın. Bir günüm de sensiz olmasın. Sevenler bir an ayrılmasın. Sevgimiz tükenmesin. Kalbine yağa o güneş kimidir, bahtine dolar. Hem ümit hem vüsal hem sevinç getirer. Yaxşı ki sevilmek arzusu var. Sen olan bu dünyam solmasın. Bir günüm de sensiz olmasın. Sevenler bir an ayrılmasın. Sevgimiz tükenmesin. Sen olan bu dünyam solmasın. Bir günüm de sensiz olmasın. Sevenler bir an ayrılmasın. Sevgimiz tükenmesin. Ne güzel bir alem bahşedir bize, talihinden şirin payına dönüp gelmesin güzel. Nuruna bürünsün dualarımız, büyüsün sevgili dünyamız. Sen olan bu dünyam solmasın. Bir günüm de sensiz olmasın. Sevenler bir an ayrılmasın. Sevgimiz tükenmesin. Sen olan bu dünyam solmasın. Bir günümde sensiz olmasın. Sevenler bir an ayrılmasın. Sevgimiz tükenmesin. Sen olan bu dünyam solmasın. Bir günümde sensiz olmasın. Sevenler bir an ayrılmasın. Sevgimiz tükenmesin. Sen olan bu dünyam solmasın. Bir günümde sensiz olmasın. Sevenler bir an ayrılmasın. Sevgimiz tükenmesin. Teşekkürler güzel ifaya göre. Könül Kerimova, Reşat Kerimov. Elə bildim qızlıq soyadınızdır. Ona görə biraz qaldım belə. Yo. Həyat yolu. Hə, yox. Dəyərli dostlarımız, keçə sponsor haqqında məlumata daha sonra hansı sürprizlər olacaq? Könül soyadım, hə, bəli. Elə əvvəldən də, yəni evdə öz ata familiyamdır. Kərimov. Kərimov, bəli. Bəs uşaq nə Kərimovdu onda? Nə bilim, onun sənətinlə əlaqəli. Ha, elə etmədi. Bu istərdi ki, öz soyadı məşhurdur. Bəli. Yəqin ona görə onu da o cür etdi. Bəs sən də, bəs nə eləmək? Aydındır, bu cürə məşhurluq. Təşəkkürümüzü sponsorlarımıza bildirək. Baş sponsorumuz Metaq şirkətidir. Metaq reklam deyil, sözün düzünü söylüyor. Və bəyan edir ki, Metaq plastik boru birləşmələrinin üstünlüklərindən biri 100% latundan istehsal olunmasıdır. Bu da birləşmələrin paslanmasına imkan vermir. Lakin latun hissəsi xüsusi plastik ayaqlara birləşir və usta montaj etdiyi zaman fırlanmır. Orijinal Metaq birləşmələrinin hər birinin üzərində Metaq şirkətinin logosu 100% qeyd olunmuşdur. Baku Medical Plaza Sonsuzluq Mərkəzinə təşəkkürlər. Xüsusi sponsorlarımızın sırasındadır. Və Baku Medical Plaza Sonsuzluq Mərkəzi evli cütlüklərin ən böyük arzularını həyata keçirir. Cəlaləddin doktorun sayəsində böyük bir heyət çalışır. Dünyada sonsuzluğa son qoymaqda ən müasir üsullarla effektli sistem milyonlarca cütlüyün övlad həsrətini sona çatdırır Baku Medical Sonsuzluq Mərkəzi. Nömrə 1 laboratoriya. Digər xüsusi sponsorumuz təbii ki, nömrə 1 laboratoriyadır və bəyan edim ki, düzgün analiz nəticələrinin bir nömrəli ünvanı olan nömrə 1 laboratoriya. Yeni fəaliyyətə başlayan laboratoriya sizə peşəkar komanda ilə hər növ analizləri yüksək keyfiyyətlə və ən ucuz qiymətlərlə xidmət göstərir. Siz də cibiniz ayaq qənaət edərək artıq pul xərcləmədən düzgün analizin nəticələrinə sahib olacaqsınız.
Euroleague'de möhtəşəm kampaniya davam edir. İndi həftənin məhsul kampaniyası başlayıb. Seçilmiş xüsusi məhsul TV, paltar yuyan, soyducu, kondisioner, standart qiymətlərdən çox aşağı inanılmaz endirimlərlə sizə təklif olunur. Bəzi məhsullarda endirimlər hətta 40%-ə qədər çatır. Məhsulun 5% dəyərində bonus qazanırsınız və o bonusları da istənilən məhsulda istifadə edə biləcəksiniz. Təşəkkürləri Best Beef-ə bildirək. Kalbasa çeşidləri çox keyfiyyətli, sosislər, ocaq sosisləri və bəyan edim ki, Doktorskaya kalbasa, Moskovskaya kalbasa və bu cürə kalbasalar, bu cürə çeşidlər, müxtəlif növ delikatet ət məhsulları, sosis və sardellər istehsal olunur. Bu məhsullar təbii ki, Best Beef-indir. Sağlıqlıda endirimlər var və onlayn satışlar artıq başlanmışdır. Yüksək keyfiyyət və xidmətin ünvanı olan Sağlıqlı Mebel həm də çilək və eşli məhsullarını vahid qiymətlə əhaliyə daha yaxın etdi. Sağlıqlı Mebeldə outlet satışlar start verilir. Belə ki, Sağlıqlı və çilək mebellərinə aid istehsalı dayanan qonaq yataq, uşaq otaq və yumuşaq mebellərin maya dəyərindən də aşağı qiymətlərlə Sağlıqlıda. Olmuşsunuz? Bəli, keyfiyyəti var. Bravo. Superdir, sağ olun. Farfara təşəkkürlər. Evinizin təmirdən yeni çıxıbsa ya da interyerdə müəyyən dəyişiklik etmək istəyirsinizsə, Farfara baş çəkmək məsləhətlidir. Farfar müştərilərinə geniş seçim imkanı təqdim edir. Və məkanlarınızın öz üstünə və dizayna uyğun çılçıraqlar, yemək və çay dəstləri, hər üsluba uyğun dekor əşyaları, yumuşaq oturacaqlar və nələr-nələr Farfarda. Bütün məhsullar onlayn sifarişlə də satılır və sifariş edə bilərsiniz. Artex-ə təşəkkürlər sponsorlarımızın sırasında Artex də var. Maneəsi səbəbindən onurğa, oynaq və revmatizm problemlərində yüksək təsir edici effekt almaq çətindir. Yalnız Artex gelin zəngin tərkibinə inqilabi keş sayılan kosmoperin formulu daxil etməklə dəridən tam keçməsinə nail olunub və təsir effekti dəfələrlə artırılıb. Artex gel kompleks təsir edərək qığırdaq toxmasının dağılmasının qarşısını alır və bərpasına kömək edir. Ağrı və spazmı aradan qaldırır. İltihab əleyhinə təsir göstərir. Artex Gel unikal vasitədir. Apteklərdən soruşun. Təşəkkürümüzü bildirək digər sonuncu sponsorumuza bu Ezeldir. Yuyucu vasitələrini təqdim edirik sizə Könül xanım və təmizlik vasitələridir. Ezeldən yoxdur ki, yox, bu da o qədər təmizlik vasitələri, o qədər yuyucu vasitələri var, amma ən gözəli Ezeldir. Çünki Türkiyə istehsalı olan Ezel yuyucu və təmizlik məhsulları sizi və sizdən də çox düşünən Ezel məhsulları artıq Azərbaycanda əziz xanımlar. Ezel cibinizə qənaət, həyatınızın gigiyeniyasına, əllərinizin yumşaqlığı, qara geyimlərinin sursuz parlaqlığı deməkdir. Ezelin aloe tərkibli antibakterial əl gelləri viruslardan qorumaq üçün ən gözəl vasitədir. Ezelin məhsullarını artıq bütün satış məntəqələrində marketlərdən əldə edə bilərsiniz. Xanımlarımız əsl türk məhsulu olan Ezel yuyucu məhsullarını alıb sevə-sevə istifadə edə bilər. Bizdə evdə də təbii ki, bundan istifadə edirlər. Təşəkkürümü bildirəm X-Men-ə. X-Men-də də onlayn artı satışlar başlanılıb. Neftçilər dairəsi ətrafına yerləşən mağazamız ən gözəl geyimlər X-Men-də. Hər dəfə mən oradan geyinirəm. Təşəkkürlər. Bir az sonra, reklamlardan sonra möhtəşəm bir duet olacaq. Hələ biz də burada qalın. Ne dedim ki?
incimisən, nədən yarım? Dur əlindən apar məni dağlara gedək, ətirli çiçəkli gül bağlara gedək, dağlara gedək, uçaqlara gedək. Dur əlindən apar məni dağlara gedək, ətirli çiçəkli gül bağlara gedək, dağlara gedək, uçaqlara gedək. Seni yana yana bir gün mənə yar demədin, axdı selə gözyaşlarım, mən ağladım sən bilmədin. Hərdən hərdən dön geri var, məndən küsür gedən yarım. Dilim yansın, nə dedim ki, incimisən, nədən yarım? Dilim yansın, dedim ki, incimisən, nədən yarım? Dur əlindən apar məni dağlara gedək, ətirli çiçəkli gül bağlara gedək, dağlara gedək, uçaqlara gedək. Dur əlindən apar məni dağlara gedək, ətirli çiçəkli gül bağlara gedək, dağlara gedək, uçaklara gider. Tut elimden apar beni dağlara gider. Etirli çiçekli gül ballara gider. Dağlara gider, uçaklara gider. Tut elimden apar beni dağlara gider. Etirli çiçekli gül ballara gider. Dağlara gider, uçaklara gider. Bravo. Dağlara gediləsi elə bir vaxtı, hava istiləşəndə. Valla, gün bu gün vaxt olsun. Ümumiyyətlə, vaxt dağlara getmək istəyir. Dağlara getmək istəyir. Həqiqətən, inşallah. Vaxt adam çəmənli istəyir, çöllü istəyir. Bu kabus sıx meşəlik istəyir. Baba, bax, gör nə gözəl mənzərədir. O mənzərəyə bir dən baxaq. O, ümumi planda göstərəm dostlar ora. İnşallah, qismət olsun. Göl qırağı da gözəl. O çağlara yenidən qayıdaq, inşallah. Yəni belə, yeri gəlmişkən Zarbir üzr istəyirəm, mənim tanıyırsınız artıq qardaşımın balası Nuray. Nurayımın, ulduzumun, bugün yaşı ad günüdür. Neçə yaşı tamam oldu, 3 yaşı? Yox ha, yox, yox, neçə yaşı, Nuray neçə yaşıdır? Qohum əqrabadan xəbərləri var. Ay, Nuray neçə yaşın olur? 14, onu bir səhv deyərsən ha birdən. Kimin uşağıdır? Qardaşımın qızı. Zaurun. Hə, Zaur, Zaur bəy, qızıdır. Zaur, salamlar çatdırıq buradan. Dünən də elə onların da bayramı idi, yeri gəlmişkən, qardaşım polkovnikdir, yəni təbrik edirəm, bəli, polis günü idi, təbrik edirəm. İnşallah gələn versiyə, sizdə olub Nuray, Nurayla gəlmişik. Bilirəm, bir dəfə yadındadır. İnşallah ki, yəni bu vəziyyətə görə. Neçə yaşın var? 28. Evlənmək istəmirsən, qardaş? Qismət. Görək inşallah. Fikrin oldu, amma... Anana bəyəndirə bilmədin qızı. Biraz çətin xəsiyyəti var, hə? Ayşa, bax onu düzdür. Deyir, nə müğənni al, nə efir adamı al, ha, elə. İcazə vermir, Sakın o xanım. Yox, niyə ki? Ay, baş odur, mən bir oğlum var da. Deyirəm, belə, gəldim, gözümün qabağında olsun. Deyir, yəni efir adamı olmasın, müğənni o gecə məni kimi evdə... 2-də, 3-də gəlməsin. Valla, hə, özüm bu sənətin çətinliyini bilirəm, ona görə, yəni başqa nə ola bilər ki, inşallah, özümüz, yəni özümüz öz sənətimizi... Var mı fikrin, kimsə var? Yox, hələ ki, yox. Heç yoxdur. Ananı göstərmir, filan kəsin qızı belə elə. Göstərir, göstərir. Göstərir, hərdən. Kimi göstərmirsən, sən mənim canım? Yox, əksinə. Pullu qızdı yoxsa? Yox, yox, əksinə, Zahar. Kasıb istəyirsən? Yox, hə, əksinə. Pullu gələndə mənə elə gəlir, o üç mərtəbəli evdən səni qovacaq. Yox, bilirsən, ağıllı qız olsun. Bugün indi vəziyyət çox pisdir, valla. Qəşəng qız olsun, gözəl olsun. Bax, belə oğluma yaraşsın. Qəşəngi neysən sən qızın,
Bəli. Bilir o, bilir. Valla bir dənə söz deyim, mən təbii qızlar, o keçən dəfə də dediyim sözü belə sərf eləməyənlər biraz belə tərsinə başa düşür. Deyirəm ki, təbii qız olsun. Yəni, əgər bu, cavan qızların sən niyə... Sən uzun təbiiysəm ki, təbii niyə? Də qız axtarırsan. Bax, bu dəqiqə məni... Başında şinyondur. Yox, valla, öz saçımdır. Yox, qaynaqdır. Könül xanım o vaxta ərə gedəndə təbii olmuyor. Bəli, ya. 20 yaşında təbii yox. Hədə, yəni bu vaxta gəlib çatanda bilmək olmaz. Zahar, mən sənət... Nələrdən istifadə edir. Mən sənət adamıyam. Ancaq qız, bəli, gəlin gəlirsə təbii olmalıdır. Qurbanımsa, mən sənət adamıyam. Mən parikdə ola bilərəm, mən nə bilim saçımı qaynaqda düzəldə bilərəm, sən demiş. Amma yenə də yeri gələndə, bax bu dəqiqə, bax belə dırnağım, qəşək saçım, tam sözümündür valla. Yəni, onda qardaşdan 38-ə də sevlənə bilməyəcəksin. Yox. İnanma. Kriteriyalar çoxdur. Bunda ya seçimdən sən onda qız alamayacaqsın. Bax belə qəşək, təbii. Yəni sən dediyin qızı belə yoxdur. Harda tapacaq elə qız? Yox, çoxdur. Allaha çox şükür, elə qızlar çoxdur. Kəndimizdə, rayonumuzda o qədər qızlar var ki, belə Ağcabəd rayonunda. Nətər olur, qızımı ora ərə verə bilirəm. Oradan qız alamıram. Oğluma qız ala bilmirəm oradan. Sağ yanda saxlayacaqsan, yoxsa ayıracaqsan? Özləri necə istəsən. Sən necə istəyirsən? Mən yorulana qədər deyəcəm. O qədər seçim seçir amma. Sən necə istəyirsən? Evdə anan, atanla yaşamaq yoxsa? Təbii ki, ailəmlə. Ay, sağ, bravo. Sağ ol, mama qurban. Saçın tökülür, qardaş sənin? Neçə 20 bu yaşda saç tökülür? Hələ tökülür, güya. Çox qalın. Keçərli yenə də yaraşar sənə. Mənə heç yaraşmaz. Bir dəfə... Yox, yaraşmır buna. Yaraşmaz, ha? Sənə bilmirəm, buna da yaraşmaz. Gəl, baxaq, görək mənə necə yaraşır. Yox, doğrudan. Bax. Ay Allah. Ay Zahar, yox, başa dönüm. Ay Allah, nə yox, qocalığım neymiş, keçəlliyim neymiş. Bu mənəm, sonra keçək o birisinə. Bu kimdir? Kimdir bu? Sakit olun. Kimdir? Kimdir bu? Deməli, qocalanda bunları tanımayacaqsınız. Abbas Bağırov. Ay, Abbas. Keçid edək. Çox dəyişib. Bu kimdir? Sakit olun. Keçərləndə, yaşlananda tanımırsınız. Ay, Babək. Babəkdir. Keçid edək. Çox sevir Babəkini. Ay, Bilal Əliyev. Bilal Əliyev. Ay. Qocalıb, həm də saçı dökülüb. Keçid edək. Caffar Musayev. Caffar qəşəng görsən. Valla keçəlik. Caffar mənə yaraşırmış əməl. Mən 80 yaşında şəklimi çəkmişsin, sonra da göndərmişsin. Yox, Caffar mənə özə ki, şeydir. Maşallah, çox qocalmırsan. Ha, qocalmağı da yaxşıdır, gözəldir. Mənə keçəlik yaraq, bu kimdir? Bu kimdir, qaqa? Sakit olun. Sən ağzına... Mən bilmədim, bu kimdir? Ədalə Şükürov. Edik, nə? Edik, görünür. Tamam, fərqli olur, belə edik. Sonra? Ay. Sakit olaq. Elton. Eltondur bu da. Elton da oxşuyur. Yaxşıdır, Eltona da yaraşır. Nadir, maşallah. Nadirə də qəşən yaraşır, keçərliyik. Dəyişmir ki, maşallah. Oo, buna da yaraşmır heç. Pərviz də dəyişir, hə? Pərvizə də heç yaraşmır. Mən, sən Allah, mən aynı ilə. Yaxşıyam, Allah, amma qozalığın da gözəldə, valla, heç yaşlanmamışsan. Sonra, Gülay da çox qozalmaq. Gülay da yaxşıdır. Gülay da, maşallah, Kərim. Kərim. Kərim, maşallah, qozalığın elə cavanlığın kimidir. Bu kimdir? Roza. Aaa. Roza. Vay, o da qəşək. Vəz, salam, şüt, tamam. Amma insan təbii ki, yaşlanmadan qorxmamalıdır. Könül xanım çox qorxur yaşlanmadan, ha? Mən sevmirəm də. Hə? Hə, yox, sevmirəm, heç sevmirəm. Qorxsan heç kim baxmaya, gəlin də baxmaya ona. Yox, yox, nə bilim nəsə, kim sevir qocalığı? Da yaşlanacaq ən gözəl şeydir. Hər yaşın öz gözəlliyi var. Təbii yaşlanmaq da bir şey gözəllikdir. Təki sağlam yaşlanasan, sağlam qocalasan. Bu əsas budur. Bu isti belizə qala. Yəni, onda bütün qırmızı soyuducuya qoyasan, ağzına bağlı. Yox, valla, hamı görüb də, İnstagramda Ajda Pekkanla onun sinif yoldaşının şəkilini hamı paylaşıb. Baxırsan ki, Ajda Pekkan necə görsənir orada, onun sinif yoldaşı necə görsənir. Sinif yoldaşı necə görsənir. Yəni... Könül xanım heç vaxt qocalmayacaq. Könül xanım, mən elə gəlir ki, elə Ajda Pekkan kimi. Kimi qalacaq. Baxdınız, nə qədər qalı, dostlar? Biz canlı ifa istəyirik sizdən. Çoxdan da tədbirlərdə də görmürük, gecələrdə də görmürük. Bir gözəl ansambl, Qarabağ şikəstəsi. Keçin, zəhmət olmasa canlı-canlı ifa təqdim olunacaq və oxuyacaq Könül Kərimova və Cabbar Musayev, dəyərli dostlarımız. Baxırsınız 5-də-5-ə, Aləmizin televiziyası Xəzər televiziyasında. Şər bölümünə artıq yazırsınız fikirlərinizi. İnstagramı deyirəm. İnstagramı artıq şəkil çəkdirdik. Gözəl bir abhavada. Oradan da artıq şərhləri oxuyacağım bir az sonra. Nə istəyirsiniz müğənnilərimizdən, hansı ifalar? Onu da sifariş edə bilərsiniz. Buyurun, Könül xanım.
Köylü xanım, Cabar Bəyin repertuarından, öz repertuarınızdan oxuyun. Aha. Yine de yaz geldi. Göz yaşım dolu giyindi bağlarla. Sensizlik kalbimde sızlayıp çağlar. Geri dön, geri dön, geri dön. Yeter bu ayrılık. Dizilip katar katar gülüm ol, turnalar güler. Karşımda durup sıvan gülüm arda kalsa. Tomurcuklar gönerim, elimize bakar gelip. Gel pidranla kürrenim, gülüm arda kalmışsa. Tomurcuklar gönerim, elimize bakar gelip. Gel pidranla kürrenim, könül arda kalmışsa. Hey! Güzün narın narın, eridim dadın karın. O nasıl bakışların, gülüm arda kalmışsa. Yüzün arınları eridi dağın garın. O mesum bakışların gülüm arda kalmışsa. Dünya, dünya, dünya,
cennetten uçan bele bir tane. Könül Kerimova və Cabbar müəllimdən gözəl bir duet təqdim olundu. Dostlar, baxırsınız 5-də 5-ə və bugün təbii ki, kimin üçün özəl gündür. Məsələn, Natiqə xanımın bugün 46 yaşı tamam olur. Maşallah, ailəsi hal-hazırda bizə baxır, bacıları baxır. Natiqə xanım, ad gününüzü təbrik edirik. Pərvin xanımın da ad günüdür. Minə xanım təbrik edir. Təbrikə biz də qoşuluruq. Könül xanıma suallar var. Nə qədər vaxt qalır, dostlar? Çatdıra biləcəyik? 5 metr, yox, 10 metr. Başlayaq. Yenə. Suallardır. Yaxşı. Könüllü yoxsa könülsüz? Könüllü. Nəyə könüllü? Belə hər şeyə könüllü. Plastik əməliyyat yoxsa təbii gözəllik? Əlbəttə ki, təbii. Təbii. Təbii, bəli. Kürəkən yoxsa gəlin? Rəşad güldü. Rəşadın sifətinə bax. Hələ ki, kürəkən də. Hələ ki, kürəkən. Yazıq kişi, varlı kişi, kasıb kişi yoxsa əfəl kişi? Nə kişi? Əfəl. Yazıq kişi. Varlı kişi, kasıb kişi yoxsa əfəl kişi? Nə biləm. Yazıq kişi. Yazıq kişi. Rəşad yazıq kişi. Niyə Rəşad yazıq kişi? Nətəri? Mikrofon orada mikrofona deyir. Yazıqdır, adı üstündə yazıqdır. Yazıqdır, yazıq olma, nə badə. Nə badə yazıq olma. Suallar könül xanıma deyir. Yox, ona deyirəm, yazıq olma. Qadam flankəsin ürəyinə, kimin? Sənin sözündə, qadam onun ürəyinə. Mənim ilə sözüm. Mən istəməyənlərin. Ən maraqlı duet cütlüyü kimlərdir? Ən maraqlı duet cütlüyü, əlbəttə ki, biz özümüzdən gedirdə söhbət. Yox, söhbət sizdən. Ümumiyyətlə. Ümumiyyətlə, Cabbar Musayev, Könül Kərimova. Sizdən başqa? Bizdən başqa, ən maraqlı duet ortağı. Duet cütlüyü, ən maraqlı. Kim? Maşallah, çoxdur. Bəyənmədiyim, yətə zəhələn getdiyinə deyə bilərsən. Yox, deyə bilmərəm axı ona. Kimi dedin ki? Qoşlamadığı, yaxud da... Yox, elə şeylər da... Dedə ağlında gələn, bu dəqiqə ağlında kimdir sən mənim canım? Bu dəqiqə ağlımda... Demək istəyirsən, amma istəmirsin. Bir söz deyim, düzünü deyim. Düzünü deyim. Mən həmişə Rəngiz xanımdan Səmət müəllimin çox sevirdim duetlərini. Və indi bu dəqiqə hal-hazırda... İndi hamı yaxşıdır. Birinin adını deyə bir duet qalıbsa hansı? İndi hal-hazırda çapırmıyım, kömək edin. Mən isə kömək edim sizə. Hə, deyin. Deyim? Yox, demə, demə. Sən deyirsən... Sən deyirsən, qırmızı çə Elə qoy mən deyəni deyək, nə olar? Yox, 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 yox. Suvalı axırda verəsən, bu kürəşdən əlim. Deyim də, yox, deyim də. Valla qoy deyirəm. Cavaşı Məhmədov və Firuzə İvadov. Və mən bunu deyirəm də səhərlərim. İnanmır, eymən. Ay, nə gözəl, nə gözəl. Qadında nəyə baxırsınız ümumiyyətlə, xanımda? Qadında? Sən deyəsən, suvalları yerin səhv salmışsınız. Danışıq qabiliyyətinə. Aha. Instagramda ən çox rast gəldiyiniz mesaj sizi qızıqlandırır. Qıcıqlandırır, yəni ki, güyamış ki, mən çox plastik əməliyyatlar eləmişəm. Əsas da? Ancaq əsas mən deyim. Aydın, yox, lazım deyim. Baxşı, qoymalı, deyim. Evi nə dağıdır? Evi? Aha. Qadın. Aydındır. Nədən zəhləniz gedir? Nədən zəhləm gedir? Aha. Kimdən demədim, amma nədən dedim? Nədən zəhləm gedir? Az, bir az, 30 saniyə. Nədən? Təmbəl sözü deyə bilməz. Təmbəllərdən zəhləm gedir sözü deyə bilməz. Özü təmbəl, ha? Gör qəşək. Müğənilər içində ən yaxşı aktrisa?
aktrisalıq var? Müğənnilər üçün de. Aha. Çox da elə müğənnilərimiz. Birini deyil. Aktrisa, kız, hanım. Yəni, yaxşı aktrisalıq olan da müğənnilər üçün de. Hoşum geldi. Mətanət xanım deyərdim. Mətanət İskəndər aktrisalığı var ki? Yox, yəni... Aktrisa, aktrisalığı var. Aa, aktrisalığı. Aktrisalığı. Nə deyim, mən kimi deyim? Xatun. Məsələn, Xatun, Damla. Bunlar yaxşıdırlar. Kimə nifrət edib və həm də sevirsiniz? Bu sonuncu sualdır. Nifrət edib həm də. Mən nifrət edəni necə sevmək olar? Nifrət edirsən də, sevirsən də. Elə insan yoxdur mənim. Olar, məncə, var. Nifrət edir ya da sevir. Yox, hə, valla. Nifrət edir, hərdən deyir ki, yox, bunu sevmək də olar. Yox, yəni, qəbul edirəm, amma hal-hazırda mənim içimdə belə bir şey yoxdur. Yox, valla, yəni içimdə belə bir şey yoxdur hal-hazırda. Aydındır, çox da yormayaq xanımı, biraz dincəlsin, istirahat etsin. Reklamlara keçid edək.
Super İfa, mən bildim ki, axırda tək oxuyacaqsan bu mahnını. Təşəkkür edirəm, Adil Qaracanı salam bilirəm. Bəli, təşəkkür edirəm. Nasib İskidən yazırlar, salam Zaur, verilişimiz gözəldir və bu gözəl qonaqları da efirə dəvət etdiyinizə görə təşəkkürlər Cabbar müəllimə, Könül xanıma və oğluna da salamlar çatdırıq. Doğrudan da mən deyərdim ki, sizin veriliş Azərbaycan telemekanında ən baxımlı və ən gözəl maraqlı verilişlərdən biridir. Çox sağ olun, Kama. Gəlin əyləşin, nə yoxsa qaldınız? Salam Zaur, Rusiyadan salamlar çatırıq Moskvadan. Könül xanım üçün çox darıxdıq. Bizim toylarımızın bəzəyi idi. Cabbarov müəllimlə Könül xanım. İnşallah. Salam Zaur. Əleykümə salam. Könül xanım, niyə... Nə? Bayaq oxudum onu. Türkan Bərazadə ilə niyə efirə gəlmir? Bugün Cabbar müəllimlə gəlib, duet ortağı. Rəşəddən ifa olacaq mı? Olacaq, biraz sonra Rəşəd oxuyacaq. Könül xanım, mən deyərdim ki, Azərbaycanda ən gözəl müğənnilərdən biridir. Məni də gəl apar qurban ol mahnısını olar mı oxuya? Keçən verilişlərimizdə oxumuşdu. Oxumuşdum ona görə. Sonra salam Könül xanım, sizə eşq olsun yazırlar. Bunu da Mədinə xanım yazıb. Sağ olun. Rəşəd, hazırla səndən bir gözəl ifa, amma mən sponsor haqda məlumata keçir edirəm. Təşəkkürümüzü bildirək. Baş sponsorumuz Metak şirkətinə. Metak reklam deyil, sözün düzünü söylüyür. Orijinal Metak birləşmələrinin hər birinin üzərində Metak şirkətinin logosu 100% qeyd olmuşdur. 50 il zəmanətlə artıq bu cürə boruları istehsalından təbii ki, satışını təşkil edir. Xüsusi sponsorlarımızdan digəri isə Baku Medical Plaza sonsuzluq mərkəzidir. Evli cütlüklərin ən böyük arzusu övlad sahibi olmaqdır. Dünyada sonsuzluqda ən peşəkar həkimlərin sayəsində və böyük bir komandanın sayəsində 20 ilinə, 25 ilinə övladı olmayan uşaqlara da ailəyə uşaq bəxş edirlər. O həkimlər ki, eşq olsun Baku Medical Plaza sonsuzluq mərkəzində çalışan həkimlər. Nömrə 1 laboratoriya. Digər xüsusi sponsorumuzun sırasındadır və bəyan edim ki, düzgün analiz nəticələrini bir nömrəli ünvanı olan nömrə bir laboratoriyadır. Yeni fəaliyyətə başlayan laboratoriya sizə peşəkar komanda ilə hər növ analizləri yüksək keyfiyyətlə və ən ucuz qiymətlərlə xidmət göstərir. Karantin bitsin, mən gələcəm bu laboratoriya, bir tanış olacam heyətlə, komanda ilə və analizlər edəcəm. Adi bir analiz gedirsən, sonra fikirləşdən görürsən, burada düzgün olacaq, yoxsa amma nömrə bir laboratoriya, tam əmin ola bilərsiniz bu laboratoriyaya. Yevralüksə təşəkkürlər. İndi həftənin məhsul kampaniyası başlayıb. Seçilmiş xüsusi məhsul TV, paltar yuyan, soyducu, kondisioner, standart qiymətlərdən çox aşağı inanılmaz endirimlər sizə təklif olunur. Və bütün məhsullara 40%-ə qədər endirim var. Bütün məşə texnikalarını gəlin Yevralüksdən alın. Best Beef ət məhsulları. Təşəkkürlər. Best Beef ət məhsulları yerli bazarda müvafiq qida sektorunda özünə məxsus yer tutur. Hazırda müəssisə ənənəvi standartlara uyğun reseptorlar əsasında Best Beef MT nişanı ilə yüksək keyfiyyətli kalbasa, müxtəlif növ delikates, ət məmulatları, sosislər, sardellər istehsal edir. Saloğluya təşəkkürlər. Saloğluda da endirimlər var və onlayn satışa başladılar. Yüksək keyfiyyət və xidmətin ünvanı da Saloğlu. Çilək və eşli məhsulları vahid qiymətlə əhaliyyə daha yaxın edir. Saloğlu mebeldə outlet satışlara start verildi. Belə ki, Saloğlu və çilək mebelinə aid istehsal, dayanan qonaq, yataq, uşaq, otağı, yumuşaq mebelləri maya dərindən aşağı satışa çıxartdı. Farfara təşəkkürlər. Evinizin təmirdən çıxıbsa ya da interiyerdə müəyyən dəyişikliyi etmək istəyirsinizsə, bu cürə çılçıraqlarla, bu cürə qalqacaqla təbii mətbəxinizi bəzəyə bilərsiniz və qonağınız gələndə deyərsiniz ki, mənim bütün yemək dəstim Farfırdan fəxr edərək bütün məhsullara onlayn sifariş də edə bilərsiniz. Artex-ə təşəkkürlər. Utindinin müalicə sirlərini araşdıraraq müəyyən ediblər ki, onların insanın bütün orqan və sistemlərini qoruyub bərpa edə bilən 100-dən çox aktiv komponenti var. Qara zirə, utindi, həmçinin sarı kök Artex kapsullarında birləşərək təsiri daha da gücləndirir. Nəticədə Artex kapsulları immuniteti möhkəmləndirir, antibakterial və virus əleyhinə təsir edir. Ürək damar və mədə bağırsaq sistemini tənzimləyir. Kişi qadın problemlərində həmçinin qurt və qurt yumurtalarına qarşı effektivdir. Artex kapsul, təbii çarə. Apteklərdən soruşun. Ezelə bildirək. Ezel yuyucu və təmizlik məhsulları. Bayaq Könül xanıma təqdim etdik həmin o qablaşmanı və dedi Könül xanım, yuyucu vasitələrim, təmizlik vasitələrim qutarmışdı. Çox sağ olsun Ezel. Və onu da söyləyim ki, Ezelin aloya tərkibli antibakterial əl gelləri viruslardan qorumaq üçün ən gözəl vasitələrdən biridir. Ezelin məhsullarını alın və bütün marketlərdə satışlardır. Təşəkkürlər sponsorlarımıza. Xəbərlərə bağlanırıq. Saat 21:00-da xəbərlər efirə gedəcək və təbii ki, kimin təqdimatında? Rüstəmin təqdimatında. Rüstəm, axşamın xeyir olsun.
Hər vaxtın xeyir Zaur, Xəzər TV tamaşaçılarını və 5-də 5 verilişinin qonaqlarını da salamlayıram. Bugün Xəzər xəbərinin əsas buraxılışı ölkədə və dünyada baş verən maraqlı xəbərlərlə tamaşaçıların görüşünə gələcək. İlk olaraq ona qeyd edim ki, son vaxtlar koronavirusa yolxanlar arasında başqa xəstəliyi olmayan və gənc yaşlı insanların vəziyyətinin ağırlaşması müşahidə olunur. Operativ qərargahın iclasında bunu təbibin rəhbəri Ramin Bayramlı açıqlayıb. Prezidentin köməkçisi Şahmar Mövsümov isə onlara gediş-gəlişin nə zaman açılacağından danışıb. Bugün Azərbaycanda COVID-19'a 583 yeni yoluxma faktı qeyd alınıb. Koronavirustan 395 nəfər sağalaraq evə buraxılıb, 7 nəfər isə vəfat edib. Bakının Səbail rayonunda koronavirus xəstəsinin evi tərk edərək marketə getdiyi aşkar olunub. Polislər onunla maarifləndirici söhbətlər aparıb və qonşulara xəstələrlə davranış qaydaları ilə bağlı məlumat veriblər. Dövlət Təhlükəsizliyi Xidməti Xarici İşlər Nazirliyində əməliyyat keçirib, Nazirliyidə kimlər və nə üçün saxlanıblar. Dünən gecə Bakıda kriminal aləmdə Hövsanlı Mail kimi tanınan 46 yaşlı Mail Mustafayev qətlə yetirilib, onu öldürməkdə şübhəli bilinən şəxsin axtarışları davam etdirilir. Azərbaycanlı gənclərin ixtirası Amerika Birləşmiş Ştatlarında keçirilən Beynəlxalq Genius Olimpiadasında mükafata layiq görülüb, məktəblər öz-özünə enerji yığan klaviatura düzəldiblər. Bu və digər xəbərlərimiz barədə ətraflı məlumatı tamaşaçılarımız Xəzər Xəbərin saat 21-də yayımlanacaq əsas buraxılışından izləyə bilərlər. Çox sağ ol Rüstəm. Daha bir 5-də 5 proqramın sonuna gəlib çatırıq. Rəşadı dinləmək xoş olardı, çünki tamaşaçılarımız da gözləyirlər, Instagram'a da yazdılar bu barədəki Rəşad tək oxuyacaqmı? Həftənin birinci gününə qədər yeni iş həftəsində görüşəcəyik. Dostlar, çox sağ olun. Cavan xanım, təşəkkürümü bildirirəm. Çox sağ olun, var olun. Təşəkkür eləyirik. Və yenə də sizi təbrik edirəm 35 illiyiniz münasibəti ilə. Təşəkkür edirəm. Ailə qurduğunuz gündür bugün. Cavan xanım, çox sağ olun. Minnətdaram. Buyur Rəşad, söz sənindir. Ömrümü kurban veren
seni yar. Alım oyunacak anlayacak söyle kimin var. Yüreğim nedir senin yerin teslim olup hislerim. Kara gitsen özünle gelmeni de apar. Yenə də 5-də 5-ə baxa bilmədim. Heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun, bizi oradan izləyin.